Ebes Production təqdim edir. Rollarda Jean-Claude Van Damme, Van Damme'ın kardeşi, Van Damme'ın müəllimi, müəllimin bacısı kızı, Tapo və başqaları. Tapo filmində. O, buraya. Ben senesi de bulmuş oğlum. Hemşe müdafiye olun bana çalış. Ne kadar çok müdafiye olursa beni o kadar yakışırdı. Eşittin beni. Ha. Yakışı, gel gitti. Valla ben öyle gelir ki ben bu dövüşü edeceğim. He ama... He ne olur? Bilirsen... De. Məncə, Tampo səndən də güclüdür. Biraz yaxşı fikirləş. Yo, mən özümə inanıram. Sən də mənə inanmalısın. Yox bir, sədərək. Eşidirsən, mən səni də sənin qardaşında sındıracam. Eşitdin ala, sındıracam. Tofiq, hə? Bilirsən, mən onu gördüm. Dəhşətdir, yəni izah eləyə bilmirəm. Tamponu gördüm, dəhşət insan. Hələ qatıq-qatıq danışırsan. Söhbət qatıqdan getmir. Yaxşı, sakit dur görüm. Sən inanmırsan. İnanmırsan. Bax, o... Bax, belə məşq edirdi, hələ. O betonla məşq edirdi, insanla yox. Mən özümü inanıram, mən də jukam. Qorxma, hər şey yaxşı olacaq. Mən bilmirəm, yenə də məndən demək. Amma ehtiyatlı. Ehtiyatlı ol, Tofiq. Narahat olma, qardaşım. Hər şey qaydasındadır. Amma axırda dəsmalı atma, əgər udussam. Tampo, Tampo, Tampo. Tofiq, Tofiq. Tampo, Tofiq, Tampo, Tampo, Tofiq, Tampo, Tofiq, Tampo, Tofiq, Tampo, Tofiq, Tampo, Tampo, Tofiq, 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 Tampo, Tampo, Tofiq. Tofiq ala, Tofiq kimdə ala? Tofiq budur, budur Tofiq. Cücədik ala bu. Tofiq də bu cücədik. Aa, belə. Ala Tofiq. Qardaşım, al Tofiq. Tofiq, Tofiq.
Tofik, Tofik, you. Ah, bu da tuzağı. Tuzağı sen alasın, Tofik de ölsen. Tofik, ama bu da sizin Tofik'iniz. Leş Tofik. Ah, Tampo, ya Tampo kışkırın. Tampo, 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 Tampo. Ala, ala, pşş, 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 Tofik. Aa, Tofik, bu da sen dəsmalın, Tofik'in bir Tofik. Aa, bu da sizin Tofik'iniz. Kardeş, kardeşim, ayıl kardeşim. Kardeş, hari, ancaq Tampo, Tampo var. Aa, bırakın beni, bırakın beni, benim kardeşimi döyüp. Tampo, eşdirsən? Ha, nədir? Tapayım mı dadına baxmaq? Al bu da sənə. Tapayım mı? Tampo. Alo, Əlövsət müəllim. Əlövsət müəllim. Bir dəqiqə mənə qulağa sardı sizə. Mən kumfunu öyrənməsin. Əlövsət müəllim. Nədir? Əniyə imkan vermişsiniz bir 5 dəqiqə yataq. Əniyə imkan vermişsiniz dincələk. Mənə kumfunu öyrədin, Əlövsət müəllim. Ay, van van, biraz cəld oldan ha. Ay, biraz cəld oldan ha. Bura sırayla vurmalısın. Belə, belə, belə. Hə, oxşadı, bax elə. İndi cəld ol. Hə, yaxşı. Hə, bir, iki. Hə, üç, dörd, beş, altı. Hə, necə, yaxşıdır. Hə, pisdir, pisdir. İndi bura. Hə, yaxşı. Hə, bir, iki. Üç. Bu da dadı bir de dört. Əlövsət müəllim, neynirsən sən? Nə şpaqat? Mənə şpaqat lazım deyil. Mən sənə dedim ki, mənə kumfu öyrət. Kimboks yox, şpaqat lazım deyil mənə. Hələ mən tampon istəyirəm. Tampo lazımdır mənə, şpaqat yox. Tampon deməsiysənsə, sən şpaqat açmalısın birinci. Eşitdin, mən ağıl öyrədir. Ooo, Tampo, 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 Tampo. Tofikin qardaşı, Tofikin qardaşı, Tofikin qardaşı. O mənim qardaşımdır, əli mənim qardaşım. Tofikin qardaşı, Tofikin qardaşı, Tofikin qardaşı, Tofikin. Qardaşı, az, güləşə, tez ol, əllərimi aç. Tez ol, cəld ol. Gəlir, gəlir, ehtiyatda ol, gəlir. De ona görə deyirəm ki, tez ol, əllərimi aç. Narahat olmaz, ya. Yaxınlaşdı, Ala, bir. Sən məni vurdun? Hə, barasıdır, gəl bura. Hop, bap, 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 bu iki. Gəl bura. Tampo. Tampo sənsən. Üç. Ala dörd. Beş. Həri. Saxla görüm, ala. Mən səni bu alovla yandıracam, əclaf. Yandıracam. Gəl. Ala, Tampo. Ala, binə döyli. Deyirsən, binə döyül. Sədərək deyil. Ha, sən dedim axı, sədərək döyülü. Binə də, ala. Binə. Ha, binə deyil. Binə deyil, yoxsa yox. Qaqaş, sən tamponu unut, qaqaş. Necə idi? Tofik xoşuma gəldi. Əlaydı qardaşım, bomba. Hər şey zor idi. Hər şey zor idi. Güləşə. Əlövsət müəllim, sizə də çox sağ olun. Allah razı olsun. Təbrik edirəm, bomba. Təbrik edirəm, bomba.
filmi dublaj ettiler. Sabahattin, Murat. Filmi dizip koşan MS Production. Filmin sonu.